Real TV'de interview vaxtıdır. Studiyada sizinle mənim İsmail Yaşaroğlu. Bugünkü mövzumuz Azərbaycanın hava məkanının və ölkə ərazisində inşa edilən yeni hava limanlarının ölkə iqtisadiyyatına tövhəsidir. Qonağımız iqtisadçı ekspert Elşad Məmmədovdur. Elşad müəllim, xoş gördük. Təşəkkür edirəm dəvətinizə görə. Xoşdur. Elşad müəllim, ölkədə inşa edilən yeni hava limanları iqtisadiyyatımıza hansı tövhələr verəcək? Xüsusən də işğaldan azad edilən ərazilərdə bu infrastrukturun yaradılmasının gələcəkdə hansı iqtisadi tərəfləri var? Ümumiyyətlə, nəzərə almaq lazımdır ki, dünya iqtisadiyyatında artıq yeni texnoloji quruluşun formalaşması prosesi demək olar ki, tamamlanmaq üzrədir. Yəni, bu bir sıra istiqamətlər üzrə daha qabaqlayıcı iqtisadi artım verə bilən bir iqtisadi infrastrukturdur, iqtisadi sistemdir və hər bir texnoloji quruluşun da öz enerji daşıyıcısı prioritet olaraq olduğu kimi, öz iqtisadi inkişaf stimul verici qüvvəsi olduğu kimi, həmçində nəqliyyat bir mexanizm olmalıdır, nəqliyyat növü olmalıdır. Və bu yeni texnoloji quruluşda şübhəsiz ki, biz tədricən hava nəqliyyatının prioritetliyinin şahidi oluruq. Çünki hava nəqliyyatı həm operativlik nöqteyi nəzərdən olduqca önəmlidir, həm digər tərəfdən tədricən dünya iqtisadiyyatında daha az qabaritli əmtəələrin rolu artır, onların dəyəri artır və onları da hava nəqliyyatı vasitəsilə nəql etmək, çatdırmaq, onların logistikasını təşkil etmək daha rahatdır. Bu nöqteyi nəzərdən hava nəqliyyatının infrastrukturunun təkmilləşdirilməsi dünyada iqtisadi cəhətdən aparıcı ölkələrin bir trendidir. Və sevindirici haldır ki, Azərbaycan bu prosesdən kənarda qalmadı. Mən deyərdim ki, vaxtında bu prosesə cəlb olundu. Ötən illər ərzində ölkəmizdə hava nəqliyyatı infrastrukturuna kifayət qədər böyük kapital qoyuluşları yerləşdirildi. Bu, sözsüz ki, əsasən dövlət kapital qoyuluşları idi. Çünki reallıq bunu tələb edirdi. Və nəticədə biz gördük ki, ölkəmizdə kifayət qədər rəqabət qabiliyyətli bir hava nəqliyyatı infrastrukturu formalaşdı. Baxmayaraq ki, coğrafi nöqteyi nəzərdən Azərbaycan o qədər böyük ölkə deyil, amma hava nəqliyyat infrastrukturu bura həm Bakı beynəlxalq hava limanını aid etmək olar, həm ölkəmizin digər bölgələrində, hətta müharibəyə qədərki dövrdə biz etiraf etməliyik ki, artıq Azərbaycanda kifayət qədər təkmil bir hava nəqliyyatı infrastrukturu bura həm hava limanlarını aid etmək olar, həm təyyarələri, təyyarə parkı kifayət qədər Azərbaycanda rəqabət qabiliyyətlidir və mən deyərdim ki, bölgəmizdə biz bu nöqteyi nəzərdən şübhəsiz ki, böyük rəqabət üstünlüklərinə malik olan bir dövlət kimi mövqeləşdik. Bu olduqca önəmli idi və şübhəsiz ki, biz tədricən bu proseslərin o cümlədən həm də hərbi sahədə öz əksini tapmasını gördük ki, müharibə şəraitində faktiki olaraq Azərbaycanın ən mən deyərdim ki, həll edici üstünlüklərindən biri məhz hava, hərbi hava qüvvələri ilə bağlı idi ki, bu da şübhəsiz ki, müvafiq infrastruktur təminatı olmasa mümkün olmazdı. Ona görə də hesab edirəm ki, bu son illərdə Azərbaycanın hava nəqliyyat infrastrukturuna yatırdığı investisiyalar artıq bir sıra istiqamətlər üzrə öz effektini verib və indi isə bölgədə formalaşan yeni reallıqlar çərçivəsində şübhəsiz ki, biz bunun daha da qabarıq şəkildə inkişafını görürük və təsadüfi deyil ki, torpaqlarımız işğaldan azad olunan kimi elə ilk qərarlardan biri məhz həmin ərazilərdə hava nəqliyyatı infrastrukturunun inkişafı ilə bağlı oldu. Bildiyiniz kimi, böyük qayıdış Qarabağa qayıtmağımızın, Qarabağda yeni infrastrukturun, yeni iqtisadi platformanın yaradılmasına gətirib çıxarır. Belə bir dövrdə, belə bir paraleldə orada hava məkanlarının, yeni hava limanlarının açılması, həm də paralel olaraq Zəngəzur dəhlizinin yaradılması beynəlxalq yükdaşımalarda Azərbaycanın tranzit ölkə olaraq iqtisadi platformadakı yerini necə qərarlaşdıracaq? Bilirsiniz, əslində bugün əgər biz beynəlxalq yükdaşımaların strukturuna nəzər salsaq və hesab edirəm hələ uzun müddətdir bu belə olacaq, bu daşımaların böyük hissəsi multimodaldır. Yəni, müxtəlif nəqliyyat növlərindən istifadə olunaraq bunlar reallaşdırılır. Yəni, bugün biz deyə bilmərik ki, hava nəqliyyatının inkişafı dəmir yolu nəqliyyatının önəmini xeyli dərəcədə azaldacaq və bu xüsusilə də yük daşımalarla bağlı uzun illər ərzində hələ dəmir yolu nəqliyyatının dayanıqlı
olmasının bir şahidi olmalıyıq. Çünki elə yüklər var, elə logistik əməliyyatlar var, elə nəqliyyat əməliyyatları var ki, onların şübhəsiz ki, dəmir yol vasitəsilə reallaşdırılması daha məqsəd uyğundur. Eyni zamanda bu demək deyil ki, avtomobil nəqliyyatının önəmi xeyli dərəcədə azalacaq. Çünki yenə də elə spesifik daşımalar var ki, orada avtomobil nəqliyyatından mütləq istifadə edilməlidir. Digər tərəfdən, Azərbaycanda son illər ərzində dəniz nəqliyyatına da kifayət qədər böyük sərmayələr qoyulub və biz görürük ki, limanların tikintisi ilə bağlı ölkədə digər infrastrukturla bağlı proseslər dəniz nəqliyyatında da öz əksini tapır. Xüsusilə biz qeyd etməliyik ki, Xəzər Dəniz Gəmikiliyinin gəmi parkının nə qədər təkmilləşdirilməsi, genişləndirilməsi bu faktiki olaraq biz burada Xəzərdə ən effektiv ticarət donanmasının Azərbaycana məxsus olması barədə fikirlər söyləyə bilərik. Bunlar hamısı şübhəsiz ki, eyni zamanda yenə də hava nəqliyyatında da öz əksini tapmalıdır. Çünki əgər biz istər işğaldan azad olunan ərazilərə nəzər salsaq, istər bütövlükdə ölkə iqtisadiyyatının rəqabət qabiliyyətli inkişafına baxsaq, bilirsiniz, bu istiqamətlər üzrə, yəni müxtəlif nəqliyyat istiqamətləri üzrə bir sistemliliyin olması vacibdir. Çünki müasir iqtisadiyyatda siz əgər hansısa bir nəqliyyat növünə bir qabarıq diqqət yetirsəz dövlət olaraq, o birsilərin inkişafı geriləmə formatında olsa, onda şübhəsiz ki, dayanıqlı rəqabət üstünlüklərini əldə edə bilməyəcək həmin dövlət. Ona görə də çox burada mühüm amildir ki, biz həm yol infrastrukturuna, avtomobil yolları infrastrukturuna kifayət qədər böyük sərmayələr yerləşdirdik 2000-ci ildən bəri. Digər tərəfdən Azərbaycanda dəmir yolu infrastrukturu ilə bağlı da müvafiq işlər görülüb, dəniz nəqliyyatı ilə də. Amma bugünkü gün hava nəqliyyat infrastrukturunun təkmilləşdirilməsi məhz yüksək texnoloji iqtisadiyyatın inkişafı nöqtəyi nəzərdən olduqca önəmlidir. Və bura həm təyyarə parkı aid edilməlidir, həm hava limanlarının kifayət qədər şaxələndirilmiş formatda inkişafı və müxtəlif cür təyyarələrin qəbulunu təmin edə bilən havalimanlarının tikintisi. Buna da xüsusilə diqqət vermək lazımdır. Çünki bölgədə yerləşən bir çox havalimanlarının imkanları məhduddur. Bu nöqtəyi nəzərdən Azərbaycanda nəinki Bakıda, həmçinin bölgələrdə də tikilmiş və istismara verilmiş havalimanlarının kifayət qədər geniş funksionala malik olmasını qeyd etmək lazımdır. Və bütün bunlar onu deməyə əsas verir ki, Azərbaycanda reallaşdırılmalı olan bir çox iddialı iqtisadi layihələrin son nəticədə bir reallığa çevrilməsi üçün ölkəmizin hava nəqliyyatı infrastrukturu bugün demək olar ki, bu proseslərdə öndə gedən bir kompaniya kimi, öndə gedən segment kimi çıxış edir. Çünki siz çox vaxt deyirlər ki, ölkəmizin tranzit imkanlarının inkişaf etdirilməsi, beynəlxalq yük daşımalarının Azərbaycan üzərindən keçirilməsi, bu sözsüz ki, vacibdir. Çünki biz iqtisadiyyatımızı şaxələndirmək istəyirik, biz qeyri-neft, qeyri-xam mal sektorunu inkişaf etdirmək istəyirik. Amma unutmayaq ki, eyni zamanda və prioritet olaraq əslində biz ölkədəki istehsalın təkmilləşdirilməsinə, genişləndirilməsinə, ölkədəki istehsalın şaxələndirilməsinə nail olmalıq. Biz daha çox emal sənayesinin inkişafına nail olmalıq və son nəticədə, bilirsiniz, müasir iqtisadiyyatda keyfiyyətli məhsulu istehsal etmək hələ bu yəni iqtisadi uğur əldə etmək deyil, həm də satış bazarlarına çıxış təmin olunmalıdır. Satış bazarlarına da effektiv çıxışın ən mütərəqqi mexanizmi bugün məhz hava nəqliyyatının inkişafıdır ki, biz bölgələrdə istismara verilən hava nəqliyyatı infrastrukturu ilə biz Bakıdakı rəqabət qabiliyyətli nəqliyyat infrastrukturumuzla ölkədə gələcəkdə istehsal olunan, o cümlədən azad iqtisadi zonalar çərçivəsində, texnoparklar çərçivəsində istehsal olunan məhsulların nəqli, ixracı baxımından bu nəqliyyat infrastrukturlarından effektiv şəkildə istifadə edə bilərik. Bu bir tərəfdən ölkəmizə valyuta daxil olması demək olacaq. Bu digər tərəfdən yeni iş yerlərinin açılmasıdır və yeni iş yerlərinin açılması dedikdə burada sözsüz ki, daha hazırlıqlı mütəxəssislərin tələb olunması, daha yüksək əmək haqqı tutumlu iş yerlərinin açılmasıdır ki, bu da son nəticədə iqtisadi inkişafa təkan verməlidir. Çünki bu alıcılıq qabiliyyətinin yüksəlməsidir və alıcılıq qabiliyyətinin yüksəlməsi vasitəsilə biz iqtisadi inkişafa bir təkan vermiş olacaq. Beləliklə, bu prosesin, bax bu uğurlu formatda iqtisadi nöqtəyi nəzərdən reallaşdırılması bir çox
həm sosial problemlərin həllinə şərait yaradacaq, həm iqtisadi problemlərin, həm də bütün bunlar sözsüz ki, Azərbaycanın bütövlükdə rəqabət qabiliyyətinin xeyli dərəcədə artırılmasına xidmət etməlidir. Pandemiya dövründə bir çox ölkələrdə testlərin, xüsusi dərman preparatlarının və pandemiyada koronavirusdan qorunmaq üçün müxtəlif vasitələrin daşınmasında bir çox problemlər yaşandı və belə bir dönəmdə Azərbaycan aviasiyası ölkəmizin üzünü ağ etdi. Bu ölkə iqtisadiyyatına nə qədər kömək oldu? Çünki bilirsiniz ki, aviasiyaya görə bir çox ölkələrdə bu yük daşımalar qiymətlərə də təsir etmişdi. Bu kifayət qədər aktual bir mövzudur. Əslində, biz açıq şəkildə etiraf etməliyik ki, bugün pandemiya ilə bağlı olan durum və pandemiya ilə bağlı ölkələrin adekvat reaksiyası xeyli dərəcədə həmin ölkələrin rəqabət qabiliyyətini göstərmiş oldu. Və gələcəkdə hesab edirəm ki, yaxın illərdə bu proses davam edəcək. Bu nöqtəyi nəzərdən, sizin qeyd etdiyiniz kimi bir tərəfdən hava nəqliyyatı parkının genişlənməsi rəqabət qabiliyyətliyi. Digər tərəfdən, tək o park deyil axı, həm də o hava limanlarının hazırlıq səviyyəsi ki, yüksək tonnajlı təyyarələrin qəbul edilməsi nöqtəyi nəzərdə. Bu, Azərbaycana çox böyük rəqabət üstünlükləri vermiş oldu. Və faktiki olaraq biz əsas vaksin istehsalçıları ilə əlaqələrimizin qurulması nöqtəyi nəzərdən, vaksinlərin ölkəmizə gətirilməsi baxımından məhz bu infrastrukturdan çıxış edərək öz təkliflərimizi etdik və faktiki olaraq bu vaksinləşmənin Azərbaycanda sürətlə reallaşdırılması üçün bu, mən deyərdim ki, açar mexanizmlərindən biri oldu. Bu, olduqca önəmlidir, çünki məhz vaksinlərin ölkəyə gətirilməsi prosesinin öz spesifikası var, onların saxlanılması qaydaları var və s. Və bu, məhz hava nəqliyyatından istifadəni zəruri edirdi. Ona görə də ölkəmizin hava nəqliyyat infrastrukturunun bu proseslərə hazır olması bu koronavirus pandemiyası ilə mübarizə nöqtəyi nəzərdən effektivliyi xeyli dərəcədə artırdı. Bu, əhalinin sağlamlığının qorunmasına əsasən bunu qeyd etmək lazımdır, müsbət tövbə vermiş oldu və son nəticədə bu həm də iqtisadi proseslərə müsbət təkan verdi. Çünki vaksinasiyanın sürətlə getməsi işgüzar fəallığın qorunmasıdır. Bu isə öz növbəsində iqtisadi fəaliyyət nöqtəyi nəzərdən olduqca mühüm amildir. Təşəkkür edirik, Rəşad mənim, studiyaya gəldiyinizə görə. Sağ olun, təşəkkür edirəm dəvətinizə görə. Qeyd edək ki, qonağımız iqtisadçı ekspert Rəşad Məmmədov idi. Mövzumuz isə Azərbaycan aviasiyasının və ölkənin hava məkanının iqtisadiyyatımıza verdiyi tövhələr və gələcək perspektivləri idi. Siz isə realı izləməkdə qalın.